İşğaldan azad edilən ərazilərdə tapılan meyit qalıqların sayı açıqlanıb təfərrüat bir qədər sonra. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərlərin saat 15-i olan buraxılışını təqdim edirik studiyada Bəsti Qasımovadır. Əvvəlcə anonslara nəzər salaq. Xankəndidə uzun illərdən sonra Novruz tonqalı alovlandırıldı. Prezident İlham Əliyev Azərbaycan xalqını təbrik etdi. Onların ən azı 25 il əvvəl bastırıldıqları müəyyən edilmişdir. Xocalıda kütləvi məzarlıqda qalıqları aşkar edilənlərdən daha birinin kimliyi müəyyənləşdirildi. Qaradağdan yola salınan ailələr Füzuliyə çatdı. Sakinlərə mənzillərin açarları təqdim edildi. İndi isə təfərrüatı ilə. Prezident İlham Əliyev Xankəndi şəhərində Novruz tonqalını alovlandırıb. Dövlət başçısı Azərbaycan xalqını Novruz bayramı münasibəti ilə təbrik edib. Prezident İlham Əliyev Rusiyalı həmkarı Vladimir Putinə zəng edib. Dövlət başçısı Vladimir Putini prezident seçkilərində qələbə qazanması münasibəti ilə təbrik edib. Ona fəaliyyətində uğurlar arzulayıb. Prezident İlham Əliyev Rusiya Federasiyasının prezidenti Vladimir Putinə zəng edib. Dövlət başçısı Vladimir Putini prezident seçkilərində qələbə qazanması münasibəti ilə təbrik edib. Ölkənin inkişafı və firavanlığı naminə prezidentlik fəaliyyətində uğurlar arzulayıb. Vladimir Putin göstərilən diqqətə və təbrikə görə Prezident İlham Əliyevə minnətdarlığını bildirib. Telefon söhbəti zamanı ölkələrimiz arasında müttəfiqlik və strateji tərəfdaşlıq əlaqələrinin bundan sonra da möhkəmlənəcəyinə əminlik bildirilib, iki tərəfli əməkdaşlığın perspektivləri müzakirə edilib. Xocalıda qazıntılar zamanı tapılan kütləvi məzarlıqda qalıqları aşkar edilənlərdən 9-unun şəxsiyyəti artıq müəyyənləşdirilib. Bu barədə Baş Prokurorluqla əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının birgə təşkil etdiyi briefingdə məlumat verilib. Aşkar edilmiş insan qalıqlarının torpaqda qalma müddətinə və digər xüsusiyyətlərinə görə onların ən azı 25 il əvvəl bastırıldıqları müəyyən edilmişdir. Həmçinin qeyd etmək istərdim ki, Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinin Hərbi Tibb Baş İdarəsi tərəfindən operativ qaydada icra edilən məhkəmə genetik ekspertizasının hazırki mərhələsində 9 nəfər şəxsin şəxsiyyəti müəyyən edilmişdir. Həmin şəxslərdən 6 nəfəri Xocalı rayon sakini, 3 nəfəri isə Xankəndi şəhər sakinləridir. Qeyd edilən şəxslərin anket məlumatlarını diqqətinizə çatdırıram. 1933-cü il təvəllüdlü Əliyev Ağəli Naiboğlu. 1933-cü il təvəllüdlü Əliyeva Sürəyya Behbud qızı. 1962-ci il təvəllüdlü Mahmudov Akif Seydullaoğlu. 1974-cü il təvəllüdlü Səlimov Xəzər Səyavuşoğlu. 1935-ci il təvəllüdlü Səlimova Tamilla Ağamirzə qızı. 1952-ci il təvəllüdlü Nəcəfov Şiraslan Məmişoğlu. Qeyd etdiyim şəxslər hər biri Xocalı rayon sakinləri olmuşlar. Xankəndi şəhər sakinləri 1954-cü il təvəllüdlü Cavadov Əli Müsüloğlu, 1955-ci il təvəllüdlü İsmailov İsmail Bəhmənoğlu, 1954-cü il təvəllüdlü Məhərrəmova Bəsirə Vəli qızı. İstintaq materiallarına əsasən qeyd edilən şəxslərin hər birinin 26 fevral 1992-ci il tarixdə Xocalı rayonu ərazisində itkin düşməkləri müəyyən edilmişdir. Faktla bağlı toplanmış material Azərbaycan Respublikası Baş Prokurorluğunun istintaq idarəsində istintaqa aparılan müvafiq cinayət işinə əlavə edilməklə iddia istintaq davam etdirilir. Yerdə qalan şəxslərin kimə məxsus olması istiqamətində işlər görülür. Həyata keçirilən baş istintaq hərəkəti zamanı qeyd olunan ərazidə hər hansı fərqləndirici nişanın mövcud olmadığını, kütləvi məzarlığın aparılan bərpa quruculuq işləri zamanı təsadüfən tapıldığını, həmçinin meyitlərin dəfninin bastırılmasının kütləvi şəkildə, yəni bir-birinin üzərinə qoyulmaqla həyata keçirilməsi, məhz həmin kütləvi məzarlığının tapılmamasına hesablanmış hərəkətlər olmaqla Cenevrə Konvensiyasının tələblərinin pozulmasıdır.
Xocalıda aşkarlanan kütləvi məzarlıqda həyata keçirilən baxış istintak hərəkətləri zamanı bir sıra detallar da üzə çıxıb. Məlum olub ki, tapılan qalıqların dördü az yaşlılara məxsusdur. 21 fevral 2024-cü il tarixdə saat 15 radələrində Azərbaycan Respublikasının Baş Prokurorluğuna Xocalı rayonu Xocalı şəhəri ərazisində insan qalıqlarının aşkar olunması barədə məlumat daxil olmuşdur. Daxil olmuş məlumat əsasında Baş Prokurorluğun peşəkar əməkdaşları hadisə yerinə izam olunmaqla Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyi Publik Hüquqi Şəxsinin Azərbaycan Respublikası Milli Elmlər Akademiyasının Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasının, habelə Beynəlxalq Qırmızı Xaç Komitəsinin Azərbaycan nümayəndəliyinin əməkdaşlarının iştirakı ilə hadisə yerinə baxış istintaq hərəkəti icra edilmişdir. Aşkar edilmiş insan qalıqlarının tamlığının qorunması məqsədi ilə görülən işlərə həssas yanaşılmaqla 23 fevral 2024-cü il tarixdən 03 mart 2024-cü il tarixədək olan müddət ərzində peşəkar mütəxəssislərin iştirakı ilə hadisə yerinə baxış istintaq hərəkəti davam etdirilmişdir. İlkin araşdırma zamanı müəyyən edilmişdir ki, 21 fevral 2024-cü il tarixdə saat 15 radələrində Xocalı rayonunun Xocalı şəhərinin mərkəzində yenidən qurma işlərini icra edən şirkətin əməkdaşları tərəfindən yeni su xəttinin çəkilməsi üçün aparılan qazıntı işləri zamanı insan və paltar qalıqları aşkar edilmişdir. Baxış zamanı aşkar olunmuş insan qalıqlarının sayını, şəxsiyyətini, həmçinin araşdırma üçün əhəmiyyət kəsb edən digər halların müəyyən edilməsi məqsədi ilə iş üzrə kompleks məhkəmə tibbi, məhkəmə tibbi kriminalistik, məhkəmə tibbi bioloji və məhkəmə genetik ekspertizaları təyin olunaraq ekspertizanın icrası Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyi Publik Hüquqi Şəxsinə və Dövlət Təhlükəsizliyi Xidmətinin Hərbi Tibb Baş İdarəsinə həvalə edilmişdir. İnsan qalıqlarının məhkəmə tibbi kriminalistik müayinəsi zamanı onlardan dördü az yaşlı olmaqla ən azı 18 nəfər şəxsə məxsus olması, həmçinin aşkar edilmiş insan qalıqlarının üzərində olan əlamətləri əsasən onların işgəncələrə məruz qalması müəyyən edilmişdir. Aşkar edilmiş insan qalıqlarının ölüm səbəbləri, həmçinin üzərində olan xəsarətlərin yaranma mexanizmi haqqında daha dəqiq məlumatlar, daha dəqiq nəticələr məhkəmə tibbi kriminalistik laborator müayinələrin yekunlaşdıqdan sonra müəyyənləşəcək. İşğaldan azad olunmuş ərazilərdə təmir tikinti işləri aparılan zaman aşkar edilən meyit qalıqlarının sayı da açıqlanıb. Hərbi prokurorluğun xüsusi istintak şöbəsinin rəisi Emil Tağıyev bu barədə məlumat verib. Onun sözlərinə görə ümumilikdə 107 şəxsin meyit qalıqları aşkar edilərək götürülüb. 2020-ci il noyabr ayına bəri işğaldan tamamilə azad edildikdən sonra Şuşa rayonu ərazisində Ağdam, Kəlbəcər, Laçın, Zəngilan, ümumiyyətlə işğaldan azad edilmiş bütün rayonlar ərazisində aparılan təmir tikinti işləri, bərpa quruculuq işləri nəticəsində kütləvi məzarlıqlardan əlavə, yəni fərdi qaydada tək-tək ümumilikdə 32 nəfər 2022-ci ildə, 60 nəfər 23-cü ildə və 4 nəfər 2024-cü ildə olmaqla ümumilikdə 107 şəxsin insan meyit qalıqları aşkar edilərək götürülmüşdür. Yəni, bura kütləvi məzarlıqlarda aşkar olunan meyit qalıqları daxil deyil. Bunlar sadəcə təmir tikinti, bərpa quruculuq işləri aparılarkən tapılan sümük fraqmentlərinə aid. Qarabağa böyük qayıdış davam edir. Bugün daha 34 ailənin vətən həsrəti bitib. Belə ki, 123 nəfərdən ibarət növbəti köçü karvanı Füzuli şəhərinə yola salınıb. Biz rayondan çıxanda mənim 22 yaşım var idi. İndi mənim 57 yaşım var. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Prezidentimizin Allah canı sağ eləsin. Bu mənim qardaşım, bacım, anam, atam. Vətən həsrəti ilə ölüblər hamısı, dünyaları dəyişiblər. Başda prezidentimizə təşəkkür edirəm. Allah onu qorusun, sevinci yaşatdı bizə. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Yəni bu şəhidlərimizin qanı bahasını alın da bu torpaq, onların hesabına qayıdırıq.
mənim qardaşımın qanı yerdə qalmadı. Qarabağa və Şərqi Zəngəzura böyük qayıdış prosesi sürətlə davam edir. Bu dəfə 123 nəfərdən ibarət 34 ailə uzun müddətdən sonra doğma il obasına, Füzuli şəhərinə qayıdır. Allah şəhidlərimizə rəhmət eləsin. Başda daim İslam Əliyev olmaqla bütün şəhidlərimizə rəhmət eləsin Allah, qazilərimizə şəfa diləyirəm. Mən özüm Sumqayıt şəhər bir sadi regional asan xidmətdə fəaliyyət göstərirəm. İnşallah Füzulidə də asan xidmət açılar, mən fəaliyyətimi orada davam elətdirərəm. Mən oradan çıxanda 6 yaşım vardı, üzə 40 yaşım var, indi gedirik ora. İndi övladlarımla öz vətənimizə, öz torpağımıza gedirik. O vaxt mən çıxanda bu balaca oğlumla yaşıdaydım. Onun yaşında olanda mən oradan çıxmışdım. Heyf ki, balamın biri mənlə qayıtmır, o rəhmətə getdi, yoldaşım rəhmətə getdi. Şükürlər olsun bu günümüzə. Bir oğlum, nəvələrimlə qayıdıram. Oğlum sentyabrın 7-sindən gedib rayondaydı, evladları ilə, ailəsi ilə yaşayır. İndi də növbə bizə çatıb, biz gedirik. Bakının Qaradağ rayonundan yola salınan növbəti köçü karvanı artıq Füzuli şəhərinə çatıb. Yeni köçürülən ailələrə mənzillərinin açarlarının təqdimat mərasimi keçirilib. Tədbirdə qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin və Ağdam, Füzuli və Xocavənd rayonlarında prezidentin xüsusi nümayəndəliyinin rəsmiləri iştirak edib. Köçürülən ailələr Füzuli şəhərində yenidən tikilən evlərdə məskunlaşacaqlar. Bu mərhələdə Füzuli şəhərinə daha 34 ailə, yəni 123 nəfər köçürülüb. Bununla da Füzuli şəhərində 2245 nəfərdən ibarət 596 ailənin məskunlaşması təmin edilib. Azərbaycan ən təhlükəsiz ölkələrdən biri seçilib. Belə ki, dövlətlərin terror təhlükəsinə görə növbəti reyting sıralaması təqdim edilib. Global Terrorizm İndeks 2024-ün hesabatına görə Azərbaycan sıralamada 0 indekslə sonuncu yerdə qərarlaşmaqla ən təhlükəsiz ölkələrdən biri seçilib. Azərbaycan dövlətlərin terror təhlükəsinə görə sıralamada ən təhlükəsiz ölkələrdən biri kimi yüksək reytingə sahiblənib. Bu, Global Terrorizm İndeks 2024-ün hesabatında əks olunub. Siyahının ilk pilləsində Burkina Faso, ikinci yerdə İsrail qərarlaşarkən, beşinci yerə Suriya, altıncı yerə isə Əfqanistan daxil edilib. Qeyd olunan sıralamada 0 indekslə sonuncu, 89-cu yerdə isə Azərbaycan, Danimarka, Finlandiya, Qətər kimi ölkələr qərarlaşır. Ərazisində terrorçuluq fəaliyyəti və terror təhlükəsi ən yüksək olan ölkələr arasında İran 26, Türkiyə 29, Amerika Birləşmiş Ştatları 30, Rusiya 35, Fransa 38, Ermənistan isə 76-cı yerdə sıralanıb. Qeyd edək ki, Global Terrorizm İndeks Rating sıralanması indeksləri terror hadisələri, ölümlər, ağır nəticələr, girovlar, terrorçuluqla mübarizə, terrorçuluğun araşdırılması effektivliyi və digər çoxsaylı göstəricilər üzrə qəbul edilən mürəkkəb hesablamalara əsaslanır. Paytaxtın Xətai rayonunda saxlanılan narkokuryerlərdən 10 kiloqramdan artıq marixuana aşkar edilib. Bu barədə Daxili İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, keçirilən əməliyyatlar zamanı paytaxt sakinləri 30 yaşlı Bayram İskəndərov və 44 yaşlı Vəli Əmirov saxlanılıb. Onlardan 10 kiloqramdan artıq marixuana aşkarlanıb. Həmçinin Xətai rayonunda bu ilin ilk rübündə narkotiklərin qanunsuz dövriyyəsinə görə keçirilən tədbirlərlə ümumilikdə 120 cinayət faktı qeydə alınıb. Saxlanılan şəxslərdən 23 kiloqram heroin, marixuana və digər növdən olan narkotiklər, eləcə də psixotrop maddə olan metamfetamin aşkar olunub. Qeyd edilən dövr ərzində həmçinin əməliyyat yolu ilə 3 Kalaşnikov avtomatı, 1 Makarov tapancası və 3 ədəd F1 əl qumbarası aşkar edilib. Və sonda, Bakıda tozlu hava şəraiti hökm sürür. Bu barədə Milli Hidrometeorologiya Xidməti məlumat yayıb. Mövcud hava şəraitinin nə vaxta qədər davam edəcəyi də açıqlanıb. Avtomatik stansiyalardan əldə olunan məlumata əsasən, bugün səhər saatlarında Bakıda və Abşeron yarımadasında tozlu hava şəraiti müşahidə olunur. Hazırda havada tozun miqdarı 1,6 dəfə normadan artıqdır. Tozlu hava şəraitinin səbəb, axşam saatlarında şimal-qərb istiqamətli küləklərin cənub-şərq istiqamətli küləklərə əvəz olunması əlaqədar ölkə ərazisində Xəzər dənizi üzərindən daxil olan toz dumanıdır. Tozlu hava şəraitinin gün ərzində davam edəcəyi gözlənilir.
Belə hörmətli tamaşaçılar, bu saada çatdıracaqlarımız bunlar idi. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace Peki vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Telekom, Baxtelekomda 10-cu, Sitinet 18-ci, Connectivdə 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 8, rəqəmsal yayımında 17, analog yayımda 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV artıq ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Sağ olun, sağlıqla qalın.